Allah şehitlerimizin mekanın cennet, meqamların ocağı etsin inşallah. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Mənim uşaqlarıma baxdığım yox, onların əziyyətini özüm çəkmişəm. Həmişə çalışmışam ki, Akşinə Kənan heç kəsdən ən yaxşı şeylərə nümunə olsunlar. Kənan ta uşaqlıqdan vətənpərvəri idi. Dördüncü sinifdə hər kəs bilir ki, mənim məhz də buradadır, burada təhsil alıb. Beşinci sinifdən biz Bakıya köçdük ailəli olaraq. Yasamal rayonu 52 nömrəli məktəbdə təhsili davam elətdirdik. 11-ci sinifi qutardı və o Beyləqan rayonuna əsgərliyə çağırıldı. Atası çox istəyirdi ki, o institutə girsin, ali təhsil alsın, ancaq mümkün olmadı. Dedi, ana, mən o kişilik məktəbini keçməliyəm. İnstitut nə vaxt olsa var, amma mən Yasamal rayonunda həmişə çalışmışam, bildik, başım dik olsun. Mən Kənanla qürur hissediyorum. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Bugün bizim yanımızda olan şəhid balalarımızın, qardaşı olan qazilərimizi canı sağ eləsin. Allah onlara sağlam ömrü versin. Sağ olsunlar ki, bax bu çətin gündə, bu ağır gündə biz anaları, ataları tək qoymadılar. Qaziyə xanım sizə, Ruslan balam sənə. Çox sağ ol, sağ ol. Dəniz balama öz təşəkkürüyle, elə qızıma təşəkkür edirəm ki, bu uzaq yolu gəlib şəhid analarına öz təşəkkürümü bildirirəm ki, bugün məni tək qoymadılar, İmam Əlimi tək qoymadılar. Allah hər kəsdən razı olsun. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Beyləqan rayonu Örənqala qəsəbəsindəyik. Örənqala şəhidlərimizin, deməli, Dadaşzadə Kəman Elman oğlunun bugün şəhadətə yüksəldiyi gündür. Bugün biz də özümüzə borc bildik ki, Kənanın timsalında bütün şəhidlərimizi ehtiramla yad edək və şəhidimizin ziyarətinə gələk. Bugün bizimlə birlikdə bir çox insanlar, şəhid analarımız, media nümayəndələrimiz, kənd və rayon cəmaatı, ictimaiyyət nümayəndələri hər bir kəs öz şəhidini ziyarətə gəlir. Allah şəhidlərimizin məkanın, cənnət məqamların ucaq etsin. İnşallah 44 günlük vətən müharibəsində Ali Baş Komandanın ətrafında Kənan kimi oğullarımız birləşərək öz sözlərini dedilər. Doğma Qarabağımızda zəfər qələbəni bizlərə yaşatdılar. Qarabağımız uğrunda öz şirincanlarını fəda etdilər. Suqovşanın azadlığı uğrunda Dadaşzadə Kənan şəhadətə yüksəldi
Şehadetim mübarek olsun şehidim. Allah şehidimizin məqamını uca etsin inşallah. Bugün bizimle birlikte Zəfər TV Asaykırının rehberliği ve Zəfər TV VN kanalının nümayəndələri, mətbuat katibi bir sıra nümayəndələrimiz burada iştirak edirlər. Değerli qazilərimizle birlikte biz şehidimizin məzarını ziyarete yollanırıq.